Ailə daxili münaqişələr və məişət zorakılığı cəmiyyətdə ən çox müşahidə olunan problemlərdən biridir. Bu cür ailələrdə ən böyük zərbəni zorakılığa məruz qalan uşaqlar və qadınlar alır. Hətta yerləşdirildikləri sığınacaqlarda belə onların həyatı az təhlükə ilə üz-üzə qalmayıb. Bu baxımdan Daxili İşlər Nazirliyi vəziyyəti nəzərə alaraq sığınacaqların mühafizəsini gücləndirib. Son illər Daxili İşlər Nazirliyinin bu sahəyə verdiyi diqqət, qadınların, uşaqların təhlükəsizliyi məsələsi və yaxud onlara müraciətlərin həllinin çevikliyi, baxılması, məsələlərə baxılması, hər bir ayrılıqda müraciət diqqətlə öyrənir və dərhal geri dönüş edilir. Və bu təkcə Bakı şəhərinə aid deyil, bu eyni zamanda regiondan bağlı məsələdir. Məsələn, mən araşdırdım, kifayət qədər qadınların polisə müraciəti var. Bu nə deməkdir? Bu davranış dəyişikliyi, insan haqlarına hörmət, qadınlarla bağlı mövcud stereotiplərin dəyişməsi, qadınlara dəstək proqramlarının güclənməsi və polisin burada iştirakı rolunun əvəzsizliyidir. Və ən vacib, belə deyək də, fiqur, hansı ki bu problemlərin həllində əsas tərəfdaşdır və biz onun fəaliyyətindən şəxsən mən çox razıyam. Biz bununla bağlı keçən il müraciət etdik ki, sığınacaqların mühafizəsini təmin etmək üçün Daxili İşlər Nazirliyi tərəfindən müəyyən addımlar atsın. Bu həm dislokasiyadır, bu həm eyni zamanda mühafizə əməkdaşlarının yerləşməsi idi və siqnalizasiyanın qoyulması idi. Artıq bu istiqamətdə addımlar atılıb, dislokasiya verilib və burada polis dərhal gəlir. Bizim zəngimizə reaksiya bildirir və dislokasiya dediyimiz axşam məsələn 8-də, 10-da, 12-də bu aralıqlarda ərazini gəzərək axırıncı məntəqə olaraq buranı götürürlər, burada dayanırlar və artıq bir il ərzində 2 dəfə Bakı Şəhər Baş Polis İdarəsinin əməkdaşları tərəfindən monitoring xarakterli bu zəngə dərhal cavab verəcək bir sos siqnalı olacaq, bir iş həyata keçirdilər və gördülər ki, nəticəsində dərhal bizim ərazi 4-cü bölmənin ərazisi hesab olunur, dərhal gəldilər. Sığınacaqların mühafizəsinin artırılması həssas təbəqədən olan insanların düşdükləri psixoloji çətin vəziyyətdən çıxmalarına zəmin yaratmaqla yanaşı, həm də vətəndaşın polisə güvənini daha da artıracaq.